Salam uşaqlar, hər vaxtınız xeyir olsun. 30'a kimi izaha paylaşdım. İndi 31-dən başlayırıq. Mürəkkəb sifətlərdən biri mənsubiyyət şəkilsinin köməyi ilə düzəlmişdir. Uzunsaçlı sözündə mənsubiyyət yoxdur, A gedəcək. Təkhecalı sözündə mənsubiyyət yoxdur. Bölük sözündə mənsubiyyət yoxdur. Hazır cavab sözündə də yoxdur. Şəhərlər arası. Buradakı I mənsubiyyətdir. Şəhərlər sözdə qeyri-müəyyən yəlikdir. Cavab olur C variantı. Biri sifətin səciyyəvi xüsusiyyəti deyil, yəni sifətə aid xüsusiyyət deyil. Əşyanın əlamətini bildirir, bəli, əşya isimdir. Müqayisə dərəcəsi sifətdə olacaq. Cümlədə təyin və xəbər vəzifəsində olmaq onun xüsusiyyətidir. Necə, nə cür, hansı sualına cavab onun da xüsusiyyətidir, yəni xüsusiyyəti olacaq. Ancaq hallanmaq ismin xüsusiyyətidir. Sifət isimləşəndə ismin xüsusiyyətini götürüb hallana bilər, amma o demək deyil ki, onun sırf xüsusiyyətidir. Quruluşca sadə sifətlərdən ibarət cərgəni müəyyən edin. Deməli, ürkməkdən ürkək, parlamaqdan parlaq, çürüməkdən çürük. Hamısı düzəltmədir. İnciməkdən inci, dolamaqdan dolaş, dolaşıq, qarışmaqdan qarışıq, titrəməkdən titrək, soyumaqdan soyuq, solmaqdan solğun. Əzir əziy olur, uçur uçuq olur, bulamaqdan bulaşmaq bulaşıq. Cavab B variantıdır. Qıvraq və seyrək, kövrək sözləri sadə sifətlərdir. Deyir, qorxaq sifəti hansı cümlədə ismi xüsusiyyətini daşıyır? Ümumiyyətlə, sifət ismi xüsusiyyətini daşıyanda birinci sualını itirəcək. Cümlədə təyin olmasını itirəcək. Yəni, hansısa bir cümlədə sifət öz sualını itiribsə, deməli, orada ismi xüsusiyyətini daşıyır. Öz sualını itiribsə, öz sualını vermiriksə. B variantı ümumiyyətlə deyir, bundan da qorxaq. Nə edək? Bu feildir. Qorxaq dost, necə dost? Burada da öz sualını verdik. Cəmil uşaqlıqdan qorxaqdır. Necədir? Burada da öz sualını verdik. Səngəri qoyub qaçanlar qorxaq düşmənlər idi. Necə düşmənlər idi? Burada da öz sualını verdik. Yəni, hər hansısa bir sifətə öz sualını veririksə, deməli, orada sifət nə olub? İsmin xüsusiyyətini daşımayıb. A variantında deyir, igid bir dəfə ölər. Qorxaq isə 1000 dəfə ölər. Bax, kim qorxaq? Yəni, ismin sualını verdik. Cavab olacaq A variantı, ismin xüsusiyyətini daşıyıb. Deməli, düzəltmə sifətlərdən birinin kökü zərfdir. Bayaq zərfindən bayaqki sifətə düzələcək. İnişil zərfindən inişil 2. Sonra axşam, dünən, sabah bunlardan da sifət düzələr. Digərlərində zarafat isimdir, əzmək feildir, yormaq feildir, külək isimdir. Cavab olur E variantı. Hansı cərgədəki sifətlər quruluşca sadədir? Kəsməkdən kəsik düzəltmədir. A getdi. Böyüməkdən böyük düzəltmədir. B də getdi. Soyumaqdan soyuq, bu da düzəltmədir. Getdi. Sınmaqdan sınıq, xaricdən xarici, bu da getdi. Yumuşaq sadədir, kökdən ibarətdir, bədii kökdəndir, mədəni kökdən ibarətdir. Nümunələrdən biri isimdən düzələn sifət deyil. Deməli, bu yanmaq, yandırmaq, yandırıcı. Bu feildən düzələn sifətdir variantı. Qəhvə, nə bilim, insan, şərt, ot, hamısı isimdir, isimdən düzəlib sifət olub. Düzəltmə sifətləri müəyyən edirik. Bu, zəhmətkeşlik, evdarlıq sifətdən düzələn isimlərdir. Yəni, bunlar sifət deyil. Oxuyan, deyən, bunlar feili sifətdir. İnkarda işlədə bilirəm. Oxunmayan, deməyən, bunlar feili sifətdir. Oxumalı, yenə feili sifətdir. Aldığı, bu da feili sifət olacaq. İnkarda işlədə bilirəm ona görə. İnqilabi, meşəlik isimdir, bu da getdi. Ütü, ütülü, necə? Ot, otsuz, necə? Cavab olur D variantı. Cərgələrin birində yalnız isimdən düzələn sifətlər verilmişdir. Balaca sadə sifətdir, bu getdi. Bu, qorxmaq feilindən qorxunc düzəlib, B də gedəcək. Sonra dünən zərfindən dünənki düzəlib, D də gedəcək. Ağlamaqdan ağlağan düzəlib, bu da gedəcək. Cavab qaldı C.
ənənə, ənənəvi, qayğı, qayğılı, gümüş, gümüşü. İsimdən düzələn sifətlər cərgəsini müəyyən edirik. Qırmaqdan qırıcı düzəlib A gedəcək, solmaqdan solğun B gedir. Yəni daha biri feildən düzəlibsə, digərlərinə baxmağın mənası yoxdur da, həmin variantı götürə bilmərik. Təmiz, sadədir, bu getdi. Ötməkdən ötkün, bu da gedəcək. Duzdan duzlu, zarafatdan zarafatçıl, simdən simsiz. Cavab olur C variantı. Yəni biri varsa o birilərini atacaq. İsimlə sifətin köməyi ilə düzələn mürəkkəb sifətlər cərgəsi. Deməli, dil və şirin. Dil isim, şirin sifət. Qəlb isim, təmiz sifət. Və dili şirin adam, qəlbi təmiz adam. Bu olacaq cavab A variantı. Afaq məsuliyyətli və çalışqan idi. Hansı cümlə üzvü kimi işlənmişdir? Afaq məsuliyyətli və çalışqan idi. İdinin birini burada saxlayıblar, amma biz gətirib onu burada əlavə edə bilərik. Afaq məsuliyyətli idi, çalışqan idi. Yəni ixtisar olunub burada. İdi də nəyə qoşulursa, həmin sözü xəbər edəcək. Deməli, burada sifətlər xəbər vəzifəsindədir. Həmcins xəbərlər deyirlər buna. Eyni xəbər bir cümlə üzvünə bağlıdır xəbərlər. Sonra Nəriman ürəyi açıq və səmimidir. Cümlə üzvü kimi işlənmişdir. Yəni burada da dir var, gətirib bura bərpa edə bilərəm. Nəriman ürəyi açıqdır və səmimidir. Həmcins xəbərlər, yəni sifətlə ifadə olunmuş həmcins xəbərlər. Sifətlərdən biri düzəltmə deyil. Bax, bildir zərfindən vurğu əvvələ düşür. Bildir ki, sifəti düzəlib. Əxlaqdan əxlaqi, qabaqdan qabaqcıl, tərbiyədən tərbiyəvi. Amma qiyab deyə söz yoxdur. Qiyabi sözü sadə sifətdir. Sifətlərdən biri düzəltmə deyil. Çəhrayı sadədir. Çəhra deyə söz yoxdur ki. Yerdə qalan şərtdən şərti, kütlədən kütləvi, andan ani, xaricdən xarici düzəltmədir. 46-da sözlərdən birinin kökü sifətdir. Yəni burada görürsünüz quru, quru, quru gedir. Burada biz nəyə fikir verəcəyik? Şəkilçiyə fikir vermiş olacaq. Qurumaq, qurutmaq. Orada t şəkilçisi yalnız feillərə qoşulan şəkilçidir. Məsələn, oxumaqdan oxutmaq. Adlara qoşulmaz. Deməli, bunun kökü quru sifəti deyil. Davam edək. Bax, məsələn, qurmaqdan qurğudur bu. Qurur, qurğu olur. Qurmaqdan qurutmaq idi. Qurmaqdan qurum cəmiyyət olar. Yəni, qurmaqdan qurucu olar. Quruluqda lıq şəkilçisi yalnız adlara qoşulur. Bu, feilə qoşulan şəkilçi deyil. Deməli, bunun kökü quru sifətidir. Cavab olacaq B variantı. Burada sözlərdən birinin kökü sifətdir. Yenə də uşaqlar, burada şəkilçilərə fikir verəcək. Məsələn, dır şəkilçisi, şəkilçisi, gündür, düzülməkdir. Deməli, burada ül şəkilçisidir, gün şəkilçisidir, budur, budur. Bunlar yalnız feilə qoşulur. Amma al, əl şəkilçisi adlara qoşulur. Deməli, bunun kökü düz sifəti ola bilər. Həm də dəyişməklə baxa bilərik. Məsələn, kökəlmək, genəlmək, daralmaq. Burada gün, süzgün, üzgün. Yəni məsələn, düzdürmək, əzdirmək. Deməli, uşaqlar, burada cavab qaldı E variantı. Ona görə ki, əl şəkilçisi, yəni iki variantlı şəkilçilər, al, əl, adlara qoşulur. Adlar deyəndə bura isim, sifət, say, zərf əvəzi olacaq. Yəni, 4 variantlı şəkilçilər feillərə qoşulur. Il üstü 4. Yəni, birinci saytı qapalıdırsa 4 variantlıdır. Əzilmək, yazılmaq, pozulmaq. Ona görə də bunun kökü düz feilidir. Cavab olacaq E variantı. Sətərdən birinin yazılışında səhvə yol verilmişdi. Qara təhərdə təhər bitişi yazılar. Cavab D-dir. Yerdə qalanlar hamısı düzdür. Sətərdən yenə birinin yazılışı səhvdir. Təhər bitişi yazılmalıdır. Defislə yazılmaz. 2 düzəltmə sifət işlənmişdi.
Elmi mübahisələrdə dəqiq olmaq lazımdır. Elmdən elmi düzəltmədir. Dəqiq olmaq, ümumiyyətlə bu mürəkkəb yoxdur burada. Bir dənə. Eyvandakı düzəltmədir. Yanmaq, yanıq, yanıqlı bu da düzəltmə sifətdir, ismə aiddir. Cavab olacaq B variantı. 2 düzəltmə sifət işlənmişdir. Eyvandakı düzəltmədir, rəngbərəng mürəkkəbdir, başqası da yoxdur. Ev, evlər, evləri, evlərindəki, qədim, qədimi. Burada 2 dənədir. Dağüstü park bu mürəkkəbdir, çoxlu saydır. Uca boylu mürəkkəbdir, cəsarətlə hərəkətə aiddir. Bu düzəltmə zərfdir. Bu gün gənc sifətdir. Həmişəki, həmişə, həmişəki bu da sifətdir. Sadə bir düzəltmədir. Qayğılı görünməyə aiddir. Bu düzəltmə zərfdir. Cavab olur B variantı. Davam edirik. Hansı ədatlar sifətin çoxaltma dərəcəsinin yaranmasında iştirak edir? Ən lap daha çox olduqca, bax bunlar sifətin önündə gələr, onu qüvvətləndirər, çoxaltma dərəcəsini formalaşdırar. Hansı cümlədəki sifət çoxaltma dərəcəsindədir? Çox mərtəbəli bu mürəkkəb sifətdir. Mürəkkəb sifətlərin dərəcəsi olmaz. Adi dərəcədədir. Hündür adi dərəcədədir. Başqa sifət yoxdur. Xəfif, yumuşaq, zəif deməkdir. Bu adidir. Heç bir göstəricisi yoxdursa sifət adi dərəcədə olur. Tərtəmiz, bəli, bu çoxaltmadır. Buludsuz isə adi dərəcədir. Cavab C. Dəlisov azaltmadır. Başqası yoxdur. Açıq sarı azaltmadır. Rəngli adi dərəcədədir. Hansı cümlələrdəki sifət çoxaltma dərəcəsindədir? Günəşli adi dərəcədədir. Burada mən görmədim başqasını. Yəni 1 olan variantları çıxacaq. Bu il yaz tez gəldiyindən yamyaşıl, bəli, 2-ni götürəcəyik. Günəşin sarımtıl azaltmadır. Yumuşaq yer üzünə yoxdur. Sabah ömründə ən əziz, bax uşaqlar, əziz gün, əziz burada sifətdir. Ən də sifətin önündə gəlib onu çoxaldıb. Cavab olur 2 ilə 4. D variantı. 55-də qalmışdıq. Azaltma dərəcəsində olan sifət işlənmiş cümlə dişləri həmişə ağappaq və təmiz olardı. Ağappaq çoxaltmadır, təmiz olmaq bu heç. Arabir havaya atılan fişənglər sarımtıl, bəli, sarımtıl olacaq B variantı. Gölün sahilində bir bağça var, meydança bu isimdir, məkan bildirən. Dumduru çoxaltmadır, xırdaca çoxaltmadır, xırdaca azaltma deyil. Onun xırdalığını biraz da çoxaldıb. Cavab oldu B variantı. Hansı cümlədəki sifət azaltma dərəcəsindədir? Otaq o qədər təmiz deyildi. Burada təmiz adidir. Qarşıda yaşıl geyinmiş, yaşıl adidir. Geyinmiş feili sifətdir. Uca dağ isminə aiddir, adidir. Açıq qırmızı, bəli, C variantı. Açıq qırmızı sintaktik üsulla yaranmış çoxaltma dərəcəsidir. Sözlərdən biri düzəltmə sifət deyil. Riyazdan riyazi olmaz. A variantıdır. Tipdən tibbi olar. Gümüşdən gümüşü olar. Elmdən elmi olar. Badamdan badamı olar. Badamı forma bildirəndir. Badamı armudu forma bildirir. Səhv yazılmış. Səhv yazılmış sifət küskün olmalıydı. K ilə yazılacaqdı. Cavab olur A variantı. Solur solğun olur. Süzür süzgün olur. Kəsir kəskin olur. Əzir əzgin olur. A variantı o da düzəltmədir, amma səhv yazılıb. Hansı sifətin yazılışında səhvə yol verilib? Açıqdan sonra rəng gələrsə bu azaltmadır. Azaltmadırsa B variantı cavabımızdır. Deməli uşaqlar, hansı cümlələrdə sifətin müxtəlif dərəcələrinə aid nümunələr var? Müqavimət göstərdikcə yeni və daha ağır zərbələrə məruz qalırdı. Sifətin müxtəlif dərəcələri. Yeni adidir, daha ağır çoxaltmadır. Deməli, birdə var. Bu faciə köhnə dünyanın köhnə adidir, qara da adidir, eyni dərəcədir. İkini variantlardan ataq. Biri saxlamışıq. Hamının çalışqan, bu adidir, çox bacarıqlı, bu isə bu çoxaltmadır. 4-ə baxaq. Açıq şabalıdır, azaltmadır, geniş adidir. 1, 3, 4 B variantıdır.
Cümlələrdən birində sadə və mürəkkəb sifət var. Qarışmaqdan qarışıq düzəltmədir. Başqa heç bir şey yoxdur. Duzlu düzəltmədir. Bizdən sadə istəyirdi. Stol üstü mürəkkəbdir. Lampa isimli yanmaq feili yoxdur. Ağ saçlı mürəkkəbdir. Yumşaq sadədir. Cavab D-dir. Cümlələrdən birində düzəltmə və mürəkkəb sifət var. Qayğıdan qayğıkeş düzəltmədir. Şirin şirin mürəkkəbdir. Cavab olur A variantı. Üzügülər və mehriban nənə. Bu mürəkkəbdir, bu isə sadədir. Məktəblər arası mürəkkəbdir, başqası yoxdur. Qupquru sadədir, balaca da sadədir. Qızılgül isimdir, xoş sadə sifətdir. Geniş, gendən geniş düzəltmədir. Bu deyil. Davam edək uşaqlar. Hansı cümlədə adi, azaltma, çoxaltma dərəcəli sifətlər var? Adi. Sarı təhər azaltmadır, şipşirin çoxaltmadır. Armudlar verildi, yoxdur. Açıq təhər azaltmadır. Sonra burada rəng isimdir, əsəb yoxdur. Badamı adidir, uzun adidir, xüsusi adidir, başqası yoxdur. Sarı adi, göyümtül azaltma, tünd qırmızı çoxaltma D variantıdır. Həm düzəltmə sifət, həm də sifətdən düzələn söz işlənmişdir. Bax, yağışlı düzəltmə sifətdir. Başqası da görün, varmı burada? Çətin sifətindən çətinləşmək feili düzəlib. Biri götürək. Həm düzəltmə sifət var, həm sifətdən düzələn feil var, söz var. Biri götürək, bu getdi, bu getdi, bu getdi. Feildən düzəlib sifət olub. Sonra gözəl sifətindən düzəlib, gözəllik ismi olub. Üçü götürdük. Cavab olur D variantı. Coşqun sellərin bu feildən düzəlib sifəti olub, ancaq sifətdən düzələn söz yoxdur. Əsasında deyir, yanlış fikirləri müəyyən edin. Qoca ağ saç ancaq yanaqları qıpqırmızı bir kişi məni gülə-gülə qarşıladı, qarşısındakı stullardan birində oturdu. Altından xətt çəkdiyim sözlər sifət oldu. Sifətin qururca hər üç növünə aid nümunə işlənmişdi. Qoca sadə, ağ saç mürəkkəb, qarşısındakı düzəltmə, qarşı, qarşısı, qarşısındakı. Bu düzdür. Biri çıxaraq. Sadə sifətlə ismin birləşməsindən yaranan mürəkkəb sifət var. Deməli, sadə sifət ağ, saçda sadə isim. Bu düzdür. İkini də variantdan çıxaq. Cavan sifətinin sinonimi yox, cavanın antonimi işlənib. 5-ə baxım, sifətin dərəcənin hər üçünə aid nümunə var. Xeyr, çoxaltma var, adi var, bir azaltma yoxdur. Cavab B. Vermiş cümlə əsasında uyğun deyilsə uşaqlar, doğrudan doğru, yanlışdan yanlış fikri. Mələk Fərmanın bu bəstə boylu, qara, çatma qaşlı qızdan qorxduğunu hiss edirdi. Sifətin qururca iki növünə aid nümunə var. Mürəkkəb, bir də sadə. Bir düzdür, doğrudan doğrunu götürək. Bütün sifətlər təyin vəzifəsindədir. Mələk Fərman, bax, Fərmanın uşaqları yiyəlikdir. Fərmanın qorxduğu mənsubiyyətdir. Fərmanın qorxduğunu hiss edirdi. Bax, ortadakı sözlər təhlil edilməyəcək. Yiyəlik mənsubiyyətini tapar, qorxduğunu. Bərabər cümlə üzvü olar. Ortadakı sözlər təhlil etmək olmaz. Ona görə diqqətli olacaq. Yəni, orada təyin vəzifəsində deyil onlar. Ortada getdilər. Bütün sifətlər təyin vəzifəsindədir fikri yanlışdır. Düzəltmə sifət işlənmişdi. Baxın, Mələk Fərman bəstə boylu qara, çatma qaşlı, bəstə boylu mürəkkəb qara yox. Bu səhvdir. Üçü də atdıq variantlardan. 2 də getdi, 3 də getdi. Yanlışdan yanlış götürürük. Azaltma dərəcəsində olan sifət işlənməyibdir. Sifətlər əlamət bildirir. Bu doğru fikirdir. Yanlışdan doğrunu götürə bilmərik. Verilmiş cümlə əsasında yanlış fikirləri müəyyən edin. Ayın solğun işığına qərq olmuş kiçik həyətimizdə bir solğundur, kiçikdir. Zil qara, bu da sifətdir. Cır alçaq, cır da sifətdir, cırmaqlayırdı. Sifətin qururca iki növünə aid nümunə var. Deməli, kiçik, cır, qara, sadədir. Solmaqdan solğun düzəltmədir. Yanlışı istəyir bizdən. Bu doğru fikirdir. Biri götürməyəcək. İsimdən düzəlmiş sifət işlənmişdir.
İsimdən düzəlmiş sifət hanı burada? Bu solmaqdan solğun feildən düzəlmişdi. 2-ni götürək səhv kimi. Sifətin dərəcənin ikisinə aid nümunə var. Deməli, solğun adidir, kiçik adidir. Zilqara çoxaltmadır. Hə, bu da düzdür. Çoxaltma dərəcəsində olan sifət sadə ismi təyin edir. Zilqara pişik. Bəli, pişik sadə isimdir. Onu izah edir, təyin edir. Azaltma dərəcəsində olan sifət yoxdur. Cavab A-dır. Davam edir uşaqlar. Verilmiş fikirlərin aid olduğu sifətləri müəyyən edəcək. Quruşca deyir, mürəkkəbdir. Adi dərəcədədir. Əlamət bildirir. Deməli, alagöz adi dərəcədədir. Mürəkkəbdir. Əlamət bildirir, yəni gözlə görə bilirik. Deməli, saxlayırıq 1-i. 1-i saxlayırıq, bunlar gedir. Tünd xassiyyət xarakter bildirir. 4-ü aparacaq, keyfiyyət bildirir, yəni. Bu da getdi. Uzun saçlı mürəkkəbdir, əlamət bildirir və mürəkkəb adi dərəcədə olan sifətdir. 3-ü götürək. Açıq fikirli keyfiyyət bildirir, 2-ni atacağıq. Ən xoşbəxt çoxaltma dərəcəsində bu da getdi. Dost doğmada çoxaltmadır, bu da getdi. Enli kürəkli mürəkkəbdir, adidir və əlamət bildirir 1, 3, 7. Cümlələrin ilk sözləri əsasında uyğunluğu müəyyən edin. İlk sözümüz güclüdür, müdriklər atsa müdrik sifətdir. Deməli, sifətin sualına cavab verir. Güclü ideyanı, hansı ideyanı müdafiə edən insan güclüdür? Güclü ideyanı. Bax, 1-ə gedəcək A. Çünki müdriklər isimləşib, kim elmdən bəhrələməyə bacarır? Bu isimin sualına cavab verir deyə getməyəcək. 1-ə A gedirsə, bunları ataq. Sifətin sualına cavab vermir. 2-yə gedəcək B. 2-yə B gedirsə, bunu da ataq. Cavab özü çıxacaq. İsmail şəkilçi qəbul edib, bəli, C variantı ona gedəcək. Əlamət bildirir heç biri, azaltma dərəcəsində də heç biri. Cavab olur E variantı. Həkim xəstə müayinə edirdi cümləsində ilk 2 sözü ilə bağlı oxşar cəhətləri müəyyən edin. Adı xaldadır. Həkim xəstəni müayinə edirdi. Bu xəstə sifətdir, isimləşib və qeyri-müəyyən təsdiq haldadır. Biri adıqdadır, biri təsdiqdədir. Ona görə bu getdi. Sonra ismin sualına cavab verir. Bəli, kim müayinə edirdi? Həkim kimi, yəni xəstəni. Hə, bu düzdür. Biri ataq, qalacaq 2-lər. Qrammatik cəhətdən isimdir. Deməli, həkim isimdir, xəstə qrammatik cəhətdən, morfoloji cəhətdən sifətdir. Ona görə bu götürürük bunu səhv. Əsas nitq hissəsi, bəli, hər ikisi. Çoxaltma dərəcəsində ola bilməyən sifətləri dəhlizdəki, dakıdakı ümumiyyətlə dərəcəyə görə dəyişmir. Dakıdır, kidir, dərəcəyə görə dəyişmir. Dünənki bu da dəyişməyəcək. Sonra qiyabi bu da dəyişməyəcək. Dəyişə bilməyənləri götürməliyik. 2, 3, 4 D variantı. Ən mərhəmətli, ən yaraşıqlı, ən mədəni, ən azından ən ədatı ilə işlədə bilirik. Neçə sualımız qalıb uşaqlar? 79-dur. 8 dənə sualımız qalıb. Cədvələ əsasən uyğun fikirləri müəyyən edirik. Sifətin qururca hər 3 növünə aid nümunə var. Bu mehriban sadə, dilsiz, ağızsız heyvana aiddir. Mürəkkəb. Ehtiyacları, qayğısına burada yoxdur. Ucsuz, bucaqsız mürəkkəb. Keçmiş, sadə, silsiləli, düzəltmə. 2-ni götürək. 1-i ataq, 2-ni saxlayaq. Deməli, sifətin qurucu yalnız 2 növünə aid nümunə var. İndi bu doğma düzəltmədir, əziz, sadədir. Başqa yerə ki, insanlar burada başqası yoxdur. Bugün kəndin sabahı həmişəkindən daha fərəhlidir. Burada həmişəki fərəhli, burada ancaq düzəltmədir. Cavab olacaq 2 ilə 3. Verilmiş cümlədəki sifətlərlə bağlı doğru fikirləri müəyyən edin. Artıq dağların yastı döşlərində enişli, enişli, yamaçlarında sarı, xısın-xısın pıçıldayaraq zərfdir. Dalğalanır feildir, qürub edən feildir. Günəşin al şəfəqləri al sifətdir. Qızıl kimi qoşmalı isimdir, yoxdur. Deməli, bizə deyir ki,
Sifətin qurucu hər üç növünə aid nümunə var. Deməli, yastı sadə, enişli düzəltmə, al sadə, sarı sadə. Hər üç növü mürəkkəbi yoxdur. Doğrunun istədiyinə görə birləri ataq. Sifətlərin hamısı adi dərəcədədir. Yastısı adi, enişli, sarı, al. Bunlar sadədir. İkini saxlayaq. Bütün sifətlər müstəqil cümlə üzvüdür. Müstəqil cümlə üzvü deyəndə uşaqlar, yəni nəyəsə tərkibində getməsin. Baxın, burada nə var? Deməli, dağların yiyəlikdir, döşlərində mənsubiyyətdir. Dağların döşlərində. Bax, burada yastı sözü ortada getdi. Müstəqil cümlə üzvü kimi ümumiyyətlə cümlə üzvü olmadı. Çünki yiyəliklə mənsubiyyətin ortasında hansısa söz qalırsa, o getdi daha. O təyin edilməz. Yəni 73-də bu gedəcək. Bütün sifətlər müstəqil cümlə üzvü fikri gedəcək. Qaldı 2-dən 5. Düzəltmə sifət isimdən yaranmışdı. Eniş ismindən enişli, bəli. Qoşma ilə işlənmiş sifət. Qızıl sifət deyil axı. Material bildirən isimdir. Ona görə səhvdir. Verilmiş cümlələr əsasında müqayisə cədvəlindəki yanlış fikirləri müəyyən edin. Uşaqlar, bax, ortaq yer qoyublar. Əgər burada tutaq ki, 1 bu cümləyə də aiddir, buna da aiddir. Yəni, buna da aiddir, buna da aiddir. Təkcə burada yazsa, ortaq buna yazmasa, yeri səhv olacaq və o səhv fikir olacaq. Deyir, qaraşın üzünə yaraşmayan xırdaca ağzı Məsud uşaq təbəssümü ilə açılmışdı. Sifətin hər üç dərəcəsinə aid nümunə işləmiş. Bax, qaraşın azaltmadır, xırdaca çoxaltmadır, Məsud adidir. Adi, çoxaltma, azaltma. Həmən gəlirik, bu cümləyə də baxırıq. Bəlkə elə burada da var o. Yəni, bu fikir bəlkə elə bunda da var. Bəlkə ortaya yazılmalıydı. Qoca adidir, yorğun, bu da adidir. Fərəhli, bu da adidir. Yəni, yoxdur. Bu doğrudur. Sırf buna aiddir, tək ona aiddir. Deməli, onu biri bizdən səhvləri istəyir, biri atacaq. Rəng bildirən sifət var. Qaraşın, bunda doğrudur. Qaraşın, məsələn, rəng bildirir. Qoca, onların yorğun, burada rəng bildirən yoxdur. Tək buna aiddir. Bu da düzdür. 2-ni də ataq. 4-ə baxaq. Deyir, quruluşuna görə sadə olan sifət işlənmişdir. Bax, qoca burada işlənib. Bir də Məsud da var. Məsələn, qaraşın da var. Bu sadə sifət buna da aiddir, buna da aiddir. Deməli, bu 4 harda yazılmalıydı? Ortada. Yer səhvdir. Deyir, bütün sifətlər təyin vəzifəsindədir. Baxaq hələ, qoca işçilərə yaxınlaşdıqda nə zaman işıqlandı? Qoca işıqlandı deyə bilmir. Qoca işçilərə yaxınlaşdıqda. Bax, tərkibdə gedir. Feili bağlama tərkibində gedir. Axı, təyin vəzifəsində deyil. Ona görə cavab olacaq 4, 5. Və burada deyir ki, bütün sifətlər təyin vəzifəsində təyin olması üçün ayrıca qalıb, necə, nə cür, hansı sualına cavab verməli idi. O da cavab vermədi deyə. Bax, məsələn, təhlil edəndə işıqlandı. Qoca işi, bax, təzən oxuyum. Qoca işçilərə yaxınlaşdı. Onların yorğun simaları fərəhli bir təbəssümlə işıqlandı. İşıqlandı nə? Onların simaları. Bax, yorğun da burada yiyəliklə mənsubiyyətin ortasında getdi. Nə zaman işıqlandı? Qoca işçilərə yaxınlaşdıqda tərkibdə getdi. Yenə də bu müstəqil olmadı. Deyir, mürəkkəb sifət işlənməmişdi. Bəli, bu ikisində də işlənməyib. Bu doğrudur. Cavab olur 4-dən 5. Cədvəldəki uyğun fikirlər istəyir uşaqlar. Sifətin deyir, yalnız adi dərəcəsinə aid nümunə işlənib. Bu susqun qızdan eşitdiyin qətiyyətli sözlər məni təəccübləndirdi. Bu iynə də köhnədir, sarımtıl. Sarımtıl azaltmadır. 2-ni atırıq. Buradan yalnız bir dərəcəsi adi dərəcəsi olmalıdır. 1-i saxlayırıq. Sifətin hər üç dərəcəsinə aid. Səliqəli, çox səliqəli çoxaltma, alçaq, adi, sarışın azaltma. 3-ü götürəcəyik. 1-lə 3 olur cavabımız. Doğru fikirləri müəyyən edirik. Qar dayandıqdan sonra şiddətli və soyuq xəzri başladı. Şiddət, şiddətli, soyumaqdan soyuq. Küçəyə çıxıb küləyin dəhşətdən dəhşətli hücumlarını hiss etmədən doğma evlərinə tərəf yollandı. Hər iki cümlədə qurursa düzəltmə olan sifətlər işlənmişdi. Bəli, işlənibdi.
Sonra birinci cümlədə sifətlər həmcins təyin vəzifəsindədir. Deməli, qar dayandıqdan sonra şiddətli və soyuq xəzri başladı. Nə? Xəzri. Necə xəzri? Soyuq və şiddətli. Deməli, burada şiddətli və soyuq həmcins təyindir uşaqlar. Həmcins təyin o deməkdir ki, sadalanma var. Sadalanan cümlə üzvüdür. 2-ni götürəcəyik. Hər iki cümlədə həm isimdən, həm də feildən yaranan sifət var. Baxaq hələ. Fikrim yayın düzülür sayın. Dəhşətdən dəhşətli. Burada var. Sonra burada feildən, bəli, burada da feildən düzələn var. Burada da feildən düzələn var. Burada da isimdən düzələn var. Bəli, 1, 2, 3-ü götürmək olar yəqin ki. İkinci cümlədə həm düzəltmə, həm də sadə sifət işlənmişdir. Hər ikisi düzəltmədir. İkinci cümlədə sifətlərin biri adi, digəri çoxaltma dərəcəsindədir. Baxım hələ, hər ikisi adi dərəcədədir. Ona görə bu da getdi. Cavab olur 1, 2, 3. İsimdən düzələn sifətləri, uşaqlar düzələn deyəndə, yaranan deyəndə nə edirdi? Sonuncu leksik şəkilçidən əvvələ baxırıq. Sonuncu leksik şəkilçidən əvvəl baxırıq. Burada əhatə ismindən əhatəli, zarafatdan zarafatçıl, yaxşı sifətindən bu yaxşılıq ismidir. Namərd, mərd sifətindən namərd sifətidir. Badam ismindən badamıdır. Gözəl sifətindən gözəllikdir. Cavab oldu 1, 2, bir də 5. Sifətləri müəyyən edirik. Nəfs. Bu tamah isimdir. Nəfis olsa ilə incə, zərif deməkdir və sifət olacaq. Yaxşılıq isimdir. Sevinç isimdir. Xüsusi sifətdir. İbtidai sifətdir. İctimai sifətdir. Hansı nümunədə altına xətt çəkilmiş söz əşyanın əlamətini bildirən sözdür? Gözəl görünmək çoxların arzusudur. Bu hərəkətə aiddir və bu zərfdir. Getdi. Mahnını yenə bu gözəl oxudu. Hansı gözəl oxudu? Bu gözəl. Yəni, gözəl qız oxudu. Burada sifət ismi itirib, isim xüsusiyyətini daşır, amma yenə də sifətdir. Buralar gözəllər yurdu. İsimləşib yenə də, gözəl yenə də sifətdir. Altın gözəl yerişi hamının diqqətini deməli cəlb etdi. Bu gözəl danışanlar bu getdi. Əlamətini bildirən sözdür. Bir dəqiqə. Düzgün yanaşırıq. Burada əlamətini deyəndə elə sifətləri istirmiş. 2, 3, 4. Burada gözəl isimləşib. Burada gözəl isimləşib yenə sifətdir. Burada gözəl yeriş isminə aiddir. Yenə də sifətdir. 2, 3, 4 cavabımız olur bunlar. Belə uşaqlar. Ümid edirəm ki, sizə faydalı olacaq. Baxın, öyrənin. İnşallah yaxşı olar.